Arkadaş, bu yere dostunu saxlamışam, başqa yerdə saxladı rəhmət olmasa. Ayda, mən də tələsirdim. Dedim, burada saxlayardım, başqa yerdə yoxdur. Gedib gələrdim işte. Tələsirsən, hə? Ev yoxdur, onda sən burada saxla, mən başqa yer taparam. Yox, qardaş, narahat olma, mən başqa yer taparam. Yox, yox, ev yoxdur, mən bir dənə başqa yer taparam, sən burada saxlayırsan. Ne oldu be? Ya, dünən də story qoymuşam. Harada təsir edici söz, harada təsir edici mahnı var, video kimi düzəltmişəm, paylaşmışam. Xanım qız baxmayıb. Deyəsən nömrəmdə blok atıb yer. Əş, darıxma da. Həm sən niyə ona görə story qoyursan? Bəs sən demirdin ki, sən axtarmasan axtarmır, yazmasan yazmır, ancaq padruqalarla gəzir. Ya, qəsdən qoymuşam, özüm qoymuşam. Bilsin ki, mən onu yox, o məni itirib. Özü də qoy bilsin ki, heç vaxt vecmə olmayıb da bu ayrılıq. Görəm elə heç vecmə deyil. Başım partlayır. Az işte, nə xəbərdir? Əşi, neyniyim, Neçə gündər yer bağlıdır, restoranların açılmağını gedirəmiyim mən? Deyirəm, dünən hər şey bombaydı. Bir dənə də babat qaqaş olsaydı, yaxşı olardı. Sən ancaq oğlan fikirləş. Bizim taylarımız qaz vurub qazan doldurur. Bizə bax, cimimizdə qəpik qurur. Nəsə bir şey fikirləşmək lazımdır. Əşi, nə fikirləşəcəm, Bəs, dedi, gerək burada da vurub öncərləsinlər bizi. Gör. Deyirəm, atam vaxtında deyirdi ki, oxu, oxumadım da. İndi bu dəqiqə qəşəng işim, altımda maşınım, evim, bağım. Qəşəng qaqaşlarla da fırlanırdı. Bəy qızı kimi yaşayırdım da. Əmrə denən düzətsin də səni bir yerə, o boyda vəzifəsi var. Nə vəzifəyi? Bu dəqiqə kimdir tanışlıqla adamı işə düzəldi. Tanışlıqla olsaydı, indi bacın qalikdə fırlanırdı. Sən özü fikirləş, kariyera fikirləş. Qızlara nə var? Gecə də fəhlədən zatdan işləyəcəklər, çörək pulsunu çıxardacaq. Sənin sənətin yox, diplomun yox. Yapışmısan elə evlənmə, evlənmə. Bəs nə sən zanım? Gün kimi arvad evlənəcəm, arvad gedib işləyəcək, qazanacaq. Mən də evdə oturacam, uşaqlarıma baxacam. O, gələndə ona qulluq eləyəcəm. Həm də yerib işləyib pul qazanacaq, nə eləmi də evlənməyə? Bax, tutaq ki, evləndin, yoldaşın da rəhmətə getdi. Allah uzaq eləsin. Evet, şüvənli eləməyə, deyirəm tutaq ki, evləndin, yoldaşın da rəhmətə getdi. Sən də qaldın uşaqlarla tək. Neçə yerdə də işləyə bilmirsən ki, pis yola düşəcəksin. Pis yola niyə düşünəm ki? Həm də mən arvasız qalanmıram. Tapacam da indi bir dənə boşanmış ya da... Mənim kişi ölən biri, gedəcəm ona. Allah sənə ağıl versin. Allah sənə ağıl versin. Elə bu fikrindən qalasın elə evdə, ömür boyu. Alan da olmayacaq sənə. Nə vaxta kimi dədəmin şotla fırlanasın? Kişi də indi nəvə istəyir də? Mən niyə dədəmin şotla fırlanıram ki? İşləyirəm, öz uşaqlarıma da baxaram, ərimə də olacaq. Hansı maaşı? Səncə sən aldığın maaş nə olacaq? Gül kimi o arvad ki getdi, maaşını aldı, ayın axırı gəldi. Sənə də o maaşdan bir pul verməsin, o nə ləzzət? Həm də arvad çörənin yeməyin dadı başqadır. Qardaşlar, bağışlayın, bizi bir daha bilmiş sadalar. Qabağda olmalı. Sağ ol. Görsəncə, ondan gələn siqetini gördü. Beylərinə görə də bilin, qızlar evlənmiş. Ona görə də mənə kimi təmiz oğlanlar evdə qalır. Düzdür. Mama da təmiz mazqə eləyib. Ged işdə, ged işdə. Ay, nə bilim, mən sənə nə qədər makyaj pul verəcəm. Demək, bizə də hər gün eyni temadır. Papa nədir bəs? Papa nə desin yazıq kişi? Bütün günü qab yox, ev yığışdır, paltar ütülə. Neyniyəcək? İndi elə kişi tapmaq çətin məsələdir. Yoxsa indikilərin hamısı? Bizim haqqımız var. Biz birik, biz bərabəriyə. Gic-gic şeylər danışırlar. Ədəb ola. Gəl, gedə işim gücüm var mənim. İşim məzələnmədə nə işim var? Evosta gələcək, papa da evdə təkdir. Sonra mama məzgə eləyəcək ki, Evosta gəlib, papa niyə evdə təkdir? Neyəcək, usta papa yiyəcək? İnəsin, arvad qısqanır da. Neysə, gəl. Yaxşı, onu məsələ axşam yığacam, gələcəm, özüm narahat ama. Yaxşı, davay. Hə, bacı. Vüqar nənim. Kafede oturmuşum. İndi çıxdım da mən. Yaxşı gəl. Yaxşı da gəlirəm.
Ne olur be, ne deyir? Heç ne deyir, tez gəl evə. Görsən, indi evlənsəydin, bacın heç sənin işlərə qarışmadı. Arvadım qarışmayacaq, ha? Hı? İndi axşam arvadı yatanda rahatsızlanmaq olur da. Sənin elə fikrin zikrin ancaq elə şeylərdə olsun. Nəsə, mən gedim indi mazqimi xərb eləyəcək, harada nə bilim nə oldu, niyə gecikdi? Getdim indi. Ne için gördüm, boşta oturdum da. Tanış olmuyor. Hem de ben nişanlıyım. Hı? Ne sözün anı? Bunun sana dəxli yoxdur. Yaxşı. Onda gözləyirəm nişanın gəlsin. Görüm o yaraşıqdır, yoxsa mən? Dəli sənsən. İstəsən sənin dəlin ola bilərəm. Mənə dəli lazımdır. Amma mən sənə kimi topuş, şirin, belə yaraşıqlı olan lazımdır. Dəli. Bəlkə deyirəm, gedək gəzək? Yox, mənim bir işim var. Yaxşı. Onda oturub gözləyərik, qutaranda gedərik. Əl çəkməyəsən də mənlə. Yaxşı, onda bir saatdən sonra görüşəyirik. Neyinirsən? Nəyə cəb telefonda kod qoymamısın? Mənim heç kimlə gizli saxla heç bir şeyim yoxdur. Bir saatdən sonra zəng eləyəcəm. Evdəkilər haradadır? Rayonda. 3 gündən sonra qayıdacaqlar. Bacına dedi bu gün gəlməyəcək, nəsə işi var. Onsuz da bezdiribücəm məni, neçə gündür sıxır. Niyə? Xəstədir də. Onu geyinmə, bunu geyinmə. Kiminlə danışsan, kiminlə mesajlaşsan. Sən zənim, mənə bax, bu şalvarla kofta tutuşur. Bax, yenə sigaret çəkir. Demədim evdə sigaret çəkmə. Götürəmirəm onun tutusunu. Bəkə qız sən dənə dostluğunu düzətsin də mənə, nə olar ki? Şələ bir gözdə bacın haqqı hesab eləsin. Onu sonra fikirləşər. Özdəki nömrəsini vermişəm də girişdə özün. Girişirəm, əl verir ki, özün qoyub dağın başına. Sən də onda özünü qoy dağın başına. İndi sən onun evinə niyə gedirsən ki? Görürsün, künaya baxarsın. Sən indi güya bilmirsən də, o sənin künaya baxmağa niyə çağırır? Bəsdir də bu ciz-ciz şeyləri fikirləşdin də. Həm də biz evlənərdik. Haa, evlənəcək. Mən onun gözlərindən oxudum ki, o istəyir ki, mən onun uşaqların atası olum. Əsas günü başlayana kimidir. Ondan sonra qorxdunsa qucaqlayın, nə bilim istəyirsə köynəyini çıxar. Bildiyin şeylərdir də. Sən yenə də ehtiyatda ol. Oğlan uşaqlar zibilə çıxar. Şirə bir məni tanımırsan, ey. Birdən ki, mənə zibil kimi zadım çıxır. Heç. Evlənən kimi Instagram, Facebook şəkillərini silirəm, özümüzün xoşbəxt şəkillərini paylaşırsam. Altdan da yazıcam, evli, mutlu, çocuq. Bir-iki dəfə görüşəndən sonra qoyuram dalma təpiyi, getdin, ey. Hə, şey deyilə də, harada nərəyə yazsa, tez geri like edək ki, qoy görsün, yiyəsiz deyil. Hə, bax, onu düzəyirsən. İnstagramda da bağla ki, girib mazgələməsin sən. Şəhəy,
Yoxsa gedib özümə çoxlu-çoxlu gül alacağam. Belə şəklim çəkib paylaşsam, atlamda yazacağım ki, qarıcım alıb, qoy partlasınlar. Öz də əsini qışmalıdır, ətdim ətdi. Profilinə girəcəm, arıq muskulları, bütün oğlanların hamısını siləcəm. Blok eləyəcəm hamısını. Kişilərdən ancaq məni izlər. Onun dostu kimi oğlanları mən yaxşı tanıyıram. Kariyera, kariyera deyə-deyə gəlib çatırlar 35-40 yaşına. Ondan sonra da kim deyə onlara baxar? Ya gedib cavan qız tapırlar ki, onları saxlasın, ya da ki, evi pişiklə doldururlar ki, sərdin axşama kimi söhbət eləsin. Çatacan 40 yaşına, ondan sonra kimə lazımsan? Evdə də 4-5 dənə pişik saxlayıb, qozalıb gedəsin. Sən o cahilən kimi arvadım olmaqdansa, belə pişik saxlamaq yaxşı. Sən zəni söndür onu, gə gedək mənim qarnımı sıxan koftanı giymək köməklə. Gəl, hoş gəlmişsin. Necəsən? Yaxşıyam, sən necəsən? Şükür, evdə işin yoxca. Yox, keç, rahatlamam. Sən keç, mən də çay üçün gəlirəm. Darıxmırsan ki? Yox, hansı günə baxacaq ki? Ürəyin olsun ki, nosir ona baxarıq da. İstəmirsənsə, günəyə baxmaya da bilək. Canə, belə eləyəsənsə, mən çıxım gedim. Şimdi nəyə nədir, bir yaxın otur görüm hələ. Bu kimdir? Şimdi mən nə bilim kimdir. Bəs demişdim, evdə heç kim olmayacaq. Aldatdın məni. Ay, kişi bir deyən görməyə, deyirəm bilmirəm. Gözlə görək kimdir hələ. Bacı. Uğraş. Ya mənim qardaşımı alırsan, ya da səni deşik-deşik eləyəcəm. De, biri getdi türməyə, biri məzara, biri də bədbəxt oldu, qaldı ortada. Vüsal, bir dənə sumka tutacaqsan. Parkovkadan bu yana 2 saatdan ağıl danışırsan, e? Düz deyirəm də, mən kişiyəmə mi qadın sumkası tutanam? Dey ona bax, 2 saatdir bax, ücün yuxulayıb orada. Sənə də bilmirəm, sən də girəcəksən 2 saatda çıxacaqsan. Nə görə lazımdır? Yaxşı, heç nə istəmirəm. Gedək bə. Ay qaynana, indi sən oradan evə alternativ yol tapmışsansa, yol açıq olsun. Biz özümüz maşınla gedirik. Qaqaş, get yerində yat. Baxışların toxunanda